İndi isə səyahət edəcəyik 1987-ci ilə. Bildirmək istərdim ki, az sonra biz daha bir gözəl duetə qulaq asacağıq. Həmin duetin, gözəl nəğmənin bəstəkarı Vaqif Kərazadədir. Trensin 80-ci, 90-cı illərində onun bəstələdiyi mahnılar olduqca populyar idi, sevilərdi və onun mahnı janrında yazdığı nümunələrdə nələr sezilirdi? Həm estrada caz musiqisi tendensiyaları, elementləri, eləcə də milli muğam ladlarından yararlanmaları və xanəndənin estrada musiqisində, mahnıda sınaqdan keçirilməsi. Bu cürdə olur və Alim Qasımov, bizim görkəmli xanəndəmiz, onun bir neçə mahnısını ifa edir. Bu duet isə Almaz Ələsgərova ilə lentə alınmış Səni axtara-axtara sözləri Sərvər Şahbərlinin, musiqisi isə Vaqif Kərazadədən olan bax bu nəğmə bugün də sevilərək dinlənilir. 1987-ci ildə İllərin Sevinci adlı bayram konserti çəkilir və bu duet tamaşaçıları ilk dəfə orada təqdim olunur.